Bax, burada gözəl Kəlbəcər yaylaqlarıdır. Gözəl Kəlbəcər. Bax, görünənlər hamısı Kəlbəcər yaylaqlarıdır. Bu da Laçına çıxır. Kəlbəcərdən, Ağzı kənddən, Kəlbəcərin Ağzı kəndindən gələn kənddir. Laçına gələn yoldur. Gözəl Kəlbəcər. Burada Laçın ərazisidir, səhrətdir düz. Gözəlliyə baxın buradakı. Bu Laçın dağlarıdır. Təzə tikilən aeroport. Gülersiye bak ne. Gülersiye bak ne. Her yer gülersiydi. Çiçəyə baxın. Hamısı güldü, çiçəkdir. Hər yan güldü, çiçəkdir. Çox gözəl. Yaylaqlar çox.